Halk Adalet Partiyası'nın sədrinin birinci muavini İsa Sadıqov bu dəfə 2020-ci ildə 2-ci Qarabağ müharibəsindəki strategiyalardan danışıb. O bildirib ki, bəzi döyüşlərin istiqaməti dəyişdirilərək düşmənə sarsıdıcı zərbələr indirilib. Buna səbəb isə Rus və ermənilərin döyüş istiqamətindən xəbərdar olması idi. Əlavə edir ki, əgər bu baş verməsəydi, təkcə Ağdam istiqamətində minlərlə itki verə bilərdik və döyüş başlamadan sona çatardı. O ki qaldı 2020-ci ildə həmən o hazırlanan. Onda da əvvəldən düşman da bilirdi, ruslar da bilirdi hardan hansı istiqamətdən o hücumlar başlayacaq. Və ruslar da ermənilər də yoxmuşlar ermənilərə. 100%. Buna eşəsin şübhəsi olmasın və o da bəllidir ki, əvvəldən artıq bu əməliyyatlar hazırlıq əməliyyatlara gedirdi. Və nəzərə alaraq ki, biz də bilirik axı. Ki, Ağdam istiqamətdə ermənilər bütün qüvvələrini, imkanlarını cəmləşdirmişdi həmən o istiqamətə. Elə ki, istiqaməti türklər Baxtiyar Ersoy başda olmaqla dəyişdilər. Gördünüz mü, əzizim vətənlərim, həmən o istiqamətdən, o biri istiqamətlərə qüvvələri atıb, o hücumların qarşısını almaq mümkün olmadı. Ona görə də xaos, panika və ermənilər qoydular, qaçdılar pozisiyanı. Amma əgər Ağdam istiqamətindən o hücumlar təşkil olunsaydı, minlərlə itkilər verərək elə harda başladıq, orada da bitirməliyik. Bunu Əliyevin özü etiraf etdi ki, bəli, bizi Ağdam istiqamətdə gözləyirdilər. Bilirsiniz, nəyə mən bu istiqamətlər tez-tez deyirəm, buna rus dilində deyirlər, направление главного удара, yəni əsas, zərbənin əsas istiqaməti, əməliyyatların ən vacib elementlərin, öndə duran elementlərin biridir. Əgər o istiqamət düzgün seçilmirsə, heç bir uğurdan söhbət gedə bilməz. Bu da necə, istiqamət necə seçilir? Sən qiymətləndirirsən də, düşmanın bütün kəşfiyyat məlumatları əsasında qiymətləndirirsən, erməni düşman harada güclüdür, harada zəifdir. Və sən həmən o hücumlarda düşmanın ən zəif yerini seçirsən, o düşmanı ən zəif yerdən o zərbələri endirirsən ki, ön xətti yarasın. Nəyə görə? Ön xətti yarandan sonra artıq panika, xaos və s. Hətta, bax, 2016-cı ildə yadınızdadır ki, bütün o böyük itkilərə baxmayaraq, o ağır durum ermənilər bütün qüvvələrini artilleriyanız adı gəlb etmişdi bir istiqamətdə. Və orada da bizimkilər böyük itkilər verərək, hətta orada da sınmadılar. Bəzi istiqamətlərdə həmən o yüksəkliləri ələ keçirdilər. Və gördünüz mü, ermənilər postları zadı qoyub qaçırdı. Həmən o müharibədə də elə köçülü bir balaca, köçülü dəyişiklik baş tutan kimi görürsünüz ki, düşmanın ordusunda, mövqelərində xaos, panika yaranır və onlar qorxu içindədir ki, birdən arxadan keçərlər və s. Və həmən o idarəçiliyi itir.